Unudulmaz xatirələrin növbəti qonağı Neftçinin veteran futbolçusu və keçmiş məşqçisi Bəxtiyar Musayevdir. Yəni elə oldu ki, ikinci dövrədən, demək olar ki, 18 yaşında, 19 yaşında iştəm olmuşdu. Əsas səhiyyətdə daimi çıxış elədim. Amma dəvətlər yenilmək olur. Hər həftə İrandan mənə dəvət var idi və Ukrayna klublarından dəvət var idi. Neftçi doğrudan da mənim üçün həyatımın yarısını demək olar ki, bu klubda keçirmişəm. Neftçi klubu nəinki futbolda, ümumiyyətlə, həyatda mənim üçün böyük bir məktəb olub. Neftçi həyat dərsi olub mənim üçün. Bu maraqlı söhbəti oktyabrın 14-ü. Saat 15:30-dan etibarən Neftçi TV-də izləyə biləcəksiniz.